Tətir işi ilə bağlı təqsirləndirilən şəxs qismində tanınır. Lakin öldüyünə görə cinayət işinə bəraitverici əsaslar olmadan tam verilmiş müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Quliyev Elçin Mətləb oğluna bəraid verilib. Unikal xəbər verir ki, bu barədə APA-ya onun anası Validə Əhmədova məlumat verib. Validə Əhmədova bildirib ki, bugün oğlu Elçin Quliyevə bəraid verilməsi ilə bağlı qərar ona təqdim olunub. Qeyd edək ki, 28 yaşlı Elçin Quliyev Tətərdə N saylı hərbi hissənin 2-ci taborunu maddi texniki təminat taqımının müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olub. Bildirilir ki, 2017-ci il may ayının 6-sında 10 nəfər hərbçinin keçirdiyi sorğuda Maxir Quliyev ağır fiziki və psixoloji işgəncələrə məruz qalaraq ölüb. Tətər hadisələrlə bağlı təqsirləndirilən şəxs qismində tanınmış, lakin öldüyünə görə cinayət işinə bəraət verici əsaslar olmadan tam verilib. Bu il Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidmətinin mətbuat xidmətləri tətil işini yenidən araşdırılması üçün istintaq qrupunun yaradılması ilə bağlı məlumat yayıb. Baş Prokuror Kamran Əliyev 31 yanvar 2022-ci il tarixində Elçin Quliyevlə bağlı qərarı ləğv edib.